Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Və salatu və selamu ala nəbiyyina Muhammed və ala alihi və ashabi əcməin və ba'd. İbn Baz Rahmanullahın fətvalarından faydalar dərsimiz davam edir. İbn Baz Rahmanullahın kitabcası belə bir kitabda çıxıb, Fətava Muhimmə Tətəallaqu bis-salah. Namazla ilgili mühüm fətvalar. Bu fətvalar, bu sualların hamısını cavablandıran İbn Baz Rahmanullahdır. Birinci sual budur ki, sual belədir. Mə hukmu izə təbəyyənə ənəs-salata təmmət ilə qayril qiblə ba'dəl-ictihad və həl hunaka farqun beynəmə izə kənə zəlikə fi bələdin muslimin əv kafirin əv kənə fil-bərriyyə. Deyir, əgər bir insan namazı qeyri-qibləyə qılarsa, ictihaddan sonra, zəhmət çəkdikdən sonra, araşdırdıqdan, axtardıqdan sonra onun namazın hökmü nədir? Və orada fərq varım ki, müsəlman ölkəsində, qeyri-müsəlman ölkəsində və yaxud da səhrada. Bunların arasında fərq varmı? İbn Baz Rahmanullah bunu belə cavablandırır. İzə kənəl muslimu fis-səfər əv fi biladin la yetəyəssəru fiyhə mən yurşiduhu iləl-qiblə فصلاته صحيحة إذا اجتهد في تحري القبلة ثم بان أنه صلى إلى غيرها. Əgər müsəlman səfərdə olarsa və yaxud da elə bir ölkədə olarsa ki, orada qibləni tapmaq çətindir və qibləni tapmaq üçün də ən azından çalışarsa, sonra namazı qıldıqdan sonra bəyan olarsa ki, namazı qeyri-qibləyə qılıb, onun qıldığı namazı səhihdir, deyir, sayılır. Əmmə izə kənə fi bilədil muslimin fəsalatuhu qayru sahihə. Deyir, amma əgər müsəlmanların ölkələrində olsa, onda o zaman qeyri-qibləyə qıldığı namaz səhih deyil, batildir. Nəyə görə? Çünki müsəlmanların hökumətində məscidlər var. Məscidə girdiyin zaman ən azından bilirsən ki, qiblə hansı tərəfədir. Ən azından məscid uzaq olsa, məscid görsənməsə, müsəlmanlardan soruşursan. Yəni, mümkün deyil ki, müsəlman ölkəsində insanlar qiblənin har olduğunu bilməsinlər. لِأَنَّ فِي إِمْكَانِهِ أَنْ يَسْأَلَ مَنْ يُرْشِدُهُ إِلَى الْقِبْلَةِ. Ona görə ki, deyir, onun imkanı var ki, onu qibləyə yönəldən tapsın, soruşsun. كَمَا أَنَّ فِي إِمْكَانِهِ مَعْرِفَةُ الْقِبْلَةِ عَنْ طَرِيقِ الْمَسَاجِدِ. Necə ki, deyir, onun imkanı var ki, məscidlər vasitəsilə qiblənin hansı tərəf olduğunu bilsin. Və burada İbn Baz Rahmanullah, əziz qardaşlarım, bir məsələyə toxunmur. Odur ki, əgər insan səhrada olarsa, yəni səhra məsələsi nə müsəlman hökumətinə girmir, nə qeyri-müsəlman hökumətinə girmir. Çünki səhra elə bir şeydir ki, orada insanları az tapmaq olur. Əgər bir insan səhrada olarsa, ya dağda olarsa, ya elə bir yaylaqda olarsansa ki, insanlar yoxdur, soruşa bilmirsən və qibləni tapmaq üçün necə çalışacaqsan? Onda o zaman elmi məsələlərə baxacaqsan. Məsələ, günəşin hansı tərəfdən doğub, hansı tərəf batmağını axtaracaqsan. Deməli, günəş doğduğu tərəfə, sol çiyin tərəfini, günəş doğan tərəfə tutarsansa, onda əksər yerlərdə, əksər zamanlarda qiblə tam qarşında qiblə olur. Deməli, o zaman axtaracaqsan günəş hansı tərəfdən çıxır. Başqa bir elmi fayda var. Onu da o gün qardaşlardan biri mənə onu dedi. İnşallah, əgər bu doğrudursa, həqiqətən faydadır. Deyir, əgər dağ yerindəsənsə, bu ağaclar var. Ağacların üstündə belə saça, tükə oxşar belə göy şeylər çıxır. Ağacın üstündə daraşır belə, sırmaşıq kimi olur. Deyir, həmişə o gün doğan tərəfindən çıxır ağacın. Yəni, hansı ağaçda varsa o, işarət ki, gün o tərəfdən doğur. Mən dağda olduğun zaman da onların vasitəsilə tapa bilərsən günəş hansı tərəfdən doğur. Deməli, bu da elmi vasitələrlə tapmaqdır. Alə külli hal nə olursa olsun, səhrada olduğun zaman, dağda olduğun zaman əlindən gəldiyi qədər çalışırsan ki, təxminən hansı tərəfədir qiblə. Çalışdıqdan sonra hər hansı bir tərəfə namaz qılıb, əda etdikdən sonra sənə bəyan olarsa ki, doğru tərəfə durmamışsan, onda o zaman namazı qaytarmırsan. İxlasla.com saytı tərəfindən təqdim olundu.